İllər keçsə də bu kimi aktyorlar, aktrisalar heç vaxt onda olmayacaq. Nəinki onlar, elə də ki, onların yaratdığı obrazlar, elə biz görüntülərdə də gördük, görün necə də gözəl sevilən obrazları yaradıb. Elə hal-hazırda sizə unudulmaz filmlərimizdən olan, hər kəsin bu Təhminə kimi tanıdığı film var. Çox biz sevirik o filmi, 7-dən 77-yə, hansı ki, rejissoru Rasim Ocaqovdur. Həmin filmin kadr arxası məqamları məncə sizə də maraqlı olar. Əməkdaşımız Əli Novruzəliyev bu haqda çox maraqlı bir görüntülər sizə təqdim edəcək və həmin filmin əsas qəhrəmanlarını gözəl xanım Meral Konuratla həm də bir video görüntü edib, xüsus olaraq bir müsahibə alıb ondan. Çox marağımızdadır, ona görə də izləyək. Ən səsküylü qadın obrazı olan Azərbaycan filmi Təhminə. Bu film 1993-cü ildə Anarın 5 mərtəbəli evin 6-cı mərtəbəsi romanı əsasında rejissor Rasim Ocaqov tərəfindən çəkilib. Filmə musiqini bəstəkar Emin Sabitoğlu bəstəliyir. Baş rollarda çıxış edən xalq artisti Fəxrəddin Manafov və türkiyəli aktrisa Meral Konrad cütlüyü obrazlarını elə gözəl oynayırlar ki, filmdən sonra hər kəs onların sevgili olduğunu düşünür. Aktrisa Meral Konrad maraqlı bir faktın üstünü açır. Sən demə, Zaur roluna Fəxrəddin Manafovdan əvvəl başqa aktyor çəkilib. Təhminən filmi bir yıl sürdü. Yəni, bir yıl sürməsinin səbəbi, öncə Zauru bir Rus oyuncu oynadı. Yəni, Adel Alhad ettiği bir Rus oyuncuydu. Onunla filmin yarısına kadar çektik ve sonra... Ama bu arada ben Fahrettin'le tanışmıştım. Fahrettin çok istiyordu Zahra oynamayı. Yani o Spartak'ı oynayacaktı. Ve Fahrettin şey dedi. Yani ben keşke, yani ben Zahra olmalıydım dedi. Sonra Rasim Bey beni aradı dedi. Meral Hanım dedi, bu dedi filmin dedi olmadı. Ben bu filmi yakıyorum. Yeni baştan çekiyorum. Neden? Adel çok kötü oynamış dedi. Dedim kim oynayacak peki? Zahra kim oynayacak? Fahrettin dedi. Ya ben çok sevindim. Bu Tahmina filmi o zaman Fahrettin'le daha şey oldu, güzel oldu. Filmdə digər rollarda xalq artistləri Zərngər Ağakişiyeva, Həsən Məmmədov, Həsən Ağa Turabov, Füzuli Hüseynov kimi aktyorlar çəkilib. Çəkilişlərin çoxu Bakıda pavilyonda baş tutub. Hətta film üçün xüsusi evdə tikilib. Filmdə bəzi səhnələr Rusiya və Türkiyədə çəkilib. Təhminə obrazını isə aktrisa Nəcibə Hüseynova səsləndirib. Azərci senaryom vardı, amma bütün gecə ben Azərciyi ezberliyordum. O zaman tam Azerbaycanca danışamıyordum ama ezberliyordum ve sesli çekildi o. Ve onun üstüne yapılan bir bazı yerler hani seslendirme oldu. Ama Azerice sesli çekildi, onu söyleyeyim ben. Tahmina'yı yaşayarak oynadım. Hatta yani bir süre böyle o şeyin yani hani rolden kurtulamama vardır ya. Yani gerçek anlamda beni çok etkiledi. Kendi filmimde kendim ağladım. Burada galası yapıldı, Türkiye'de de. Meral Konrad Təhminədən sonra ölkəsində çox filmə çəkilsə də, bu rolu yaradıcılığının zirvəsi adlandırır. Film 1993-cü ildə Bakıda keçirilən Azərbaycan filmlərinin ikinci festival müsabiqəsinə qatılıb. Rasim Ocaqov ən yaxşı rejissor, Zərngər Ağakişiyeva isə ən yaxşı qadın roluna görə mükafat alıb. Əli Novruzəliyev, ATV Səhər.